Axşamınız xeyir olsun, dəyərli xanımlar və bəylər. Mən Zaur Əkbər və həmkarım Rüfət Səfərovla kanalımız üzərində müdafiə xətti verilişində növbəti canlı yayımda sizlərlə birgəyik. Bugünkü qonağımız Azərbaycanın dövlət müstəqilliyi haqqında konstitusiya aktına imza atmış keçmiş deputatlardan, yəni istiqlalçı deputatlardan biri, həm də Müsavat Partiyasının başqanı Arif bəy Hacılıdır. Arif bəy, salamlayırıq, sizi xoş gördük. Xoş gördük, axşamınız xeyir olsun. Biz bugün, değerli izleyiciler, Arif Bey ile ülkede yaranmış son ictimai siyasi durumu ve böyle olan halda müxalifətin atacağı ve atmalı olduğu adımları müzakirə edəcək. Yeri gelmişim, bu məqamda qeyd edeyim ki, bir neçə saat əvvəl ictimai fəal dostumuz Bəxtiyar Hacıyev Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə çağrılmışdı. Səbəb də o idi ki, Bəxtiyar Hacıyev onu təhqir edən Fuad Muradov adlı şəxsinlə bağlı polisə tədbir görülməsi ilə bağlı müraciət etmişdi bir neçə dəfələrlə. Amma təəssüflər olsun ki, bu müraciət araşdırılmamış, səbəbsiz qalmışdır. Və Bəxtiyar Hacıyev də məcbur olaraq Facebook şəbəkəsi üzərindən öz profilindən Daxili İşlər Nazirliyini tənqid edən bir sərt status yazmışdı. Ondan sonra bu banditizm idarəsinə çağrılmışdı. El arasında belə deyilir. Amma o şəxsdən 3 saatə yaxın dindirildikdən sonra Bəxtiyar Hacıyev sərbəst buraxıldı və elə yeri gəlmişkən buradan Müdafiə Xətti İnsan Haqları Təşkilatından Daxili İşlər Nazirliyinin rəhbərliyinə müraciət edərək Fuad Muradovu zaman-zaman ictimai siyasi fəallara qarşı Bəxtiyar Hacıyev, elə o cümlədən də mənim dostum, qardaşım Rüfət Səfərova qarşı işlətdiyi nalayiq ifadələrə görə onu qanun çərçivəsində tədbir görməsini çağırırıq və düşünürük ki, ümid edirik ki, Daxili İşlər Nazirliyi üzərinə düşən bu işi yerinə yetirəcək və Fuad Muradov adlı şəxs haqqında qəti tədbir görəcək. Mən indi isə sözü Rüfətə verirəm. Rüfət, buyur, günün xronikasını diqqətimizə çatdır. Ondan sonra biz Arif bəyə suallarımızı ünvanlayaq. Təşəkkür edirəm, Zaur. Bəli, Müdafiə Xətti kanal 13 üzərindən növbəti canlı yayıma başlayır. Bugün çox hörmətli qonağımız vardır. Müsavat Başqanı, hörmətli Arif bəy. Mən inanıram ki, yaxın bir saat ərzində Arif bəylə bizim kifayət qədər faydalı və əhəmiyyətli müzakirəmiz olacaq. Şübhəsiz, Zaur, mən sən dediklərinə qatılıram və Daxili İşlər Nazirliyindən buradan çağırış edirəm ki, ümumiyyətlə, hüquq mühafizə orqanları enində sonunda hədə, qorxu dili ilə danışmağı, davranmağı bir kənara qoyub, haqlı şikayət və müraciətləri araşdırıb tədbir görməlidir. Arif bəy, bir daha sizə təşəkkür edirəm ki, vaxt tapıb bizim efirə qoşuldunuz. Gəlin başlayaq. Gəlin başlayaq. Ilə 12 noyabr 1995-ci ildə qəbul edilmiş konstitusiyadan 27 noyabrda qüvvəyə minmişdir. Sizcə ümumiyyətlə bu günü bayram kimi qeyd etmək lazımdırmı, yoxsa yox? O mənada ki, konstitusiyaya bu illər ərzində bir neçə dəfə çobud, mürtəci xarakterli əlavə və düzəlişlər edilibdir. Bunu bayram kimi qeyd etmək olar, yoxsa yox sizcə? Ümumiyyətlə, dünyada konstitusiya gününün bayram günü kimi qeyd olunması ənənəsi var. SSRİ dövründə dekabr ayının 5-i konstitusiya günü idi və həmin gün bayram kimi qeyd olunurdu. Digər ölkələrdə də konstitusiya günü bayram günü kimi qeyd olunur. Yəni Türkiyədə ümumi götürüldükdə bu günün bayram kimi qeyd olunmasında qeyri-adi bir şey yoxdur. Həm də problem təkcə konstitusiyada olan qüsurlardan getmir. Yəni təbii ki, müəyyən mürtəci dəyişikliklər edilir. Və hər dəfə dəyişikliklər edilərkən bu heç də heç bir pozitiv nəticədən olmur. Mürtəci dəyişikliklər. Elə ən böyük problem mövcud konstitusiyanın olunmamasıdır. Konstitusiyanın birinci maddəsində deyilir ki, Azərbaycanda hakimiyyətin mənbəyi Azərbaycan xalqıdır. Ancaq elə konstitusiyanın birinci maddəsinə əməl olunmur. Azərbaycan konstitusiyasında bir sıra Zaur, Arif bəyin efirində telefonunda ya kompüterində problem yarandı. Mən ümid edirəm ki, yaxın dəqiqələrdə yenidən qoşular. Əslində, texniki səbəblər üzündən biz efirə
təxminən 30 dəqiqə ərzində ləngidik. Hörmətli dostlar, kanal 13 üzərindən müdafiə xətti növbəti canlı yayıma başlayıb. Qonağımız müsahib başqanı Arif Hacılıdır. Biz Arif Hacılı ilə gündəmi müzakirə edirik və ilk sualımız 12 noyabr 1995-ci ildə qəbul edilmiş deməli konstitusiya ilə bağlıdır. Arif bəyədən mən soruşurdum ki, həmin tarixi bayram kimi qeyd etmək olarmı, yoxsa yox. O mənada ki, 2002-ci ildə, 2009-cu ildə və sonuncu dəfə 2016-cı ilin sentyabr ayında Azərbaycanda Respublika əleyhinə olan normaların konstitusiyaya yerdirilməsi istiqamətində çox ciddi səylər göstərilib. Arif bəy, deyəsən, qoşulmaq. Arif bəy, bizi siz eşidirsinizmi? Nəsə efirdə problem yarandı, mənim sözüm yarandı. Buyurun, biz sizi eşidirik. Buyurun, buyurun Arif bəy, biz sizi eşidirik. Fikirlərinizi davam edin. Konstitusiyada bir sıra elə müəyyən çatışmamazlıqları olan, qüsurları olan konstitusiyada da bir sıra fundamental insan haqları nəzərdə tutulur ki, bunlar həm sərbəst toplaşma aid söz və ifadə aiddir. Ki, Azərbaycanda hətta Azərbaycanın en problemlər konstitusiyada əməl edir hakimiyyətdir. Hakimiyyət xüsusilə demokratiya insan haqlarına dair olan bir çox məsələlərdə hakimiyyət bölgüsünü nəzərdə tutan konstitusiyanın müddialarını və digər bu tipli müddiaları daim pozur. Ona görə bu baxımdan Azərbaycanda Konstitusiya gününün bir bayram günü kimi qeyd edilməsi. İnternetində yəqin problem var, zəifdir, ona görə tez-tez atır. Amma yenidən gözləyək. Ona kimi, Rüfət, mən elə Konstitusiya günü ilə bağlı istəyirəm bir neçə kəlmə deyim. Həqiqətən də Konstitusiya hər bir ölkə üçün anayasa, yəni qanunların məcmuası olan əsas kitab sayılır. Və bugünkü Azərbaycan reallığında Konstitusiya gününün qeyd olunması niyə təmtəraqlı qeyd olunmur? Aydın məsələdir ki, bugün Konstitusiyaya bir neçə dəfə müdaxil olunub. Elə onlardan biri, ən birincisi, bütün dünyada, azad dünyada demokratik prinsipləri özündə əks etdirir. Hansı ki, buna qarşı bir təcavüz olunub. Bu, bir şəxsin iki dəfədən artıq prezident seçilməsi məsələsidir. Ancaq 2009-cu ildə keçirilən referendumda konstitusiyaya bu dəyişiklik edilərək aradan götürüldü bu məhdudiyyət. Yəni, artıq indi konstitusiyanın elə bir gündədir ki, bir şəxs bir neçə dəfə özünü prezident seçə bilər. Yəni, prezident seçə bilər. İndi Arif bəy qoşuldu. Arif bəy, buyurun, davam edin. Sizin, ola bilsin ki, Arif bəy, internetdə problem var. Hər halda yəni, çalışırıq sizi. Buyurun. Olur. Olur, hər halda. Zaman-zaman göstərdi ki, məni burada studiyadan çıxardığım barədə burada mənə əlumat gəlir. Ola bilər, internetdə nəsə problem yaradılır. Ancaq hər halda mən öz fikirlərimi konstitusiya barədə dedim. Azərbaycanın konstitusiyasına hətta əməl olunsa və bu konstitusiyada, yəni qüsurlu olan bu konstitusiya əməl olunsa, Azərbaycanda kifayət qədər normal bir cəmiyyətin qurulması mümkündür. Təəssüf ki, Azərbaycanda hətta konstitusiyaya əməl etməyən və konstitusiya maddələrini sistemli şəkildə pozan radikal bir hakimiyyət mövcuddur. Təşəkkür edirəm, Arif bəy. Ümid edək ki, irəliyən dəqiqələrdə biz analoji problem yaşamayacaq. Mənim növbəti sualım budur, Arif bəy. Müsavat başqanı olaraq rəhbərlik etdiyiniz partiyanın ya da elə ümumən müxalifətin fəaliyyətindən bugün razısınızmı? Əgər belədirsə, razılığı şərtləndirən səbəblərə lütfən toxunardınız. Yox, bunun əksidirsə, yenə də bunun motivlərini biz sizin dilinizdən eşitmək istəyərdik, Arif bəy. Arif bəy, siz bizi eşidirsiniz. Azərbaycanda normal bir siyasi iştirak. Bəli, bəli, mən sizi eşidirəm. Ümumiyyətlə, təəssüf ki, Azərbaycanda normal bir rəqabət şəraiti mövcud deyil və çox maraqlıdır. Bunu yəqin onda onunla əlaqələndirmək olar ki,
Hörmətli Arif bəyin ya telefonunda problemlər var ya da ümumən internetin keyfiyyətində hansısa sorunlar var. Tamam, söhbət əgər komissiyadan gedirsə, mən əslində bayaq fikirlərimi inkişaf elətdirmək istəyirdim. Zaur, Azərbaycanda komissiyaya 3 dəfə, 2002, 2006 və 2019-cu illərdə əlavə və 2009, dəyişikliklər edilib. 2009, 2009, 2016. 2006 2016. sentyabr ayında, Bəli. 3 dəfə deməli əlavə düzəlişlər edilibdir və bu təbii ki konstitusiyanın və bu referendum yolu ilə baş tutubdur. Mən xatırlayıram 2002-ci ildə bu Polad Tökmə zavodunda o zaman çox gənc idim. Hüquqşünas kimi fəaliyyət göstərirdim. Arif bəy yenidən bizə qoşulmaq istəyir. Arif bəy, bizdə Zaurda və məndə hər hansı bir problem görünmür. Sizdə internetin keyfiyyəti qaydasındadır mı? Çox maraqlıdır. Yoxsa bu bizim istifadə etdiyimiz bu proqramda belə problemlər olur. Başqa da kanalı var, burada adını çəkmirəm. O da bu kanala müraciət edən dərdə və belə problemlər olur. Ancaq mən hər halda fikirlərimi demək istəyirəm. 2 Buyurun, yıldan əvvəl buyurun, lütfən. 19-cu ilin noyabr ayının 12-sində Müsavat Partiyası Bakı Şəhər İcra Hakimiyyəti qarşısında bir piket keçirtdi və bu vaxt bizim 30'a dək Müsavat Partiyasının fəalı həbs edildi. Yəni 2 il bundan əvvəl pandemiyanın banması ərəfəsində belə bir aksiyalar keçirilmişdi. Əgər Azərbaycanda normal bir siyasi rəqabət şəraiti mövcud olsa, təbii ki, Azərbaycanda müxalif düşüncə və kifayət qədər strukturlaşmış, öz simalarını qorumuş və xalq arasında kifayət qədər nüfuza malik olan siyasi partiyalar var. Onlardan biri və birincisi də Müsavat Partiyası. Təbii ki, bizi tam qane edə bilməz, çünki müxalifətin özünün hal-hazırda çox ciddi baskı altında olması nəticəsində, resurslarının əlindən alınması nəticəsində təhsil imkanları xeyli dərəcədə məhdudlaşdırılıb. Ancaq bunun səbəbini yalnız müxalifətin özündə olan problemlər daha lazım deyil. Çox təəssüf, çox təəssüf. Bu yoldan yəqin ki biz yayımı Arif Bey ilə bərabər davam etdirə bilməyəcəyik. Ya növbəti günlərin birində Zaur təbii Arif Bey ilə elə birbaşa studiyada, ofisdə görüşüb yayım edərik. Çünki Arif Bey xeyli suallarımız var. Eyni zamanda bizi izləyən tamaşaçılar Arif Bey'e əvvəlcədən suallar ünvanlayıbdır. Belə texniki nasazlığın problemlərin fonunda mən düşünürəm ki, keyfiyyətli yayım edə bilməyəcək. Efir rejissoru da hər halda xahiş edək ki, Arif Bey ilə əlaqə saxlasın və durum izah edilsin. Məmnuniyyətlə, hörmətli müsabiq başqanı ilə ertəsi gün ya həftə ərzində yayımı biz həyata keçirək. Mən yenidən qayıtmaq istəyirəm, Zaur. Bəzi xatirələrim var, hazır ki yayın vasitəsilə dostlara çatdırım. 2002-ci ildə birinci dəfə Konstitusiya hüquqi, biraz obrazlı desək, zorlanmaya məruz qalanda mən xeyli gənc idim, 20-21 yaşında bu Bakı Polad Tökmə Zavodunda hüquq məsləhətçisi kimi fəaliyyət göstərirdim. O zaman da bu referendum təşviqatı elə aparılırdı ki, təkcə dövlət idarəetmə orqanları, nə bileyim, rəsmi TV-lər, Kiyev nəşrlər üçün deyil, eyni zamanda özəl şirkətlərdə, strukturlarda, təsisatlarda da həmin o referendumun təşviq edilməsi ilə bağlı rəhbərliyə göstərişlər vermişdilər. Bizim də zavodun rəhbəri həmin o təlimata uyğun olaraq referendumun baş tutduğu günə qədər həftədə ən azı bir 2 dəfə, 3 dəfə kollektivi toplayırdı və Konstitusiyadan, onun müddəalarından, ümumiyyətlə təklif edilən əlavə və düzəlişlərdən heç bir anlayışı olmasa da, mahiyyətini idrak etməsə də, hər halda mən elə xatırlayıram. Elə Konstitusiyanın və referendumun əleyhinə səs verilməsi ilə bağlı işçilərə göstəriş verildi. Günün birində mənə də tapşırdı ki, bəs sən də çıxış eləməlisən, hüquq məsələsi kimi. Konstitusiya barədə fikirlərini bildirib, eyni zamanda
əlavə və düzəlişləri və s. irəli sürmə, daha doğrusu təşviq etməlisən. Mən xatırlayıram, durdum çıxış elədim, amma o çıxış təbii ki, rəsmi təbliğatın əleyhinə idi və əsas səbəb o olmasa da bir qədər sonra həmin o zavodda məni kənarlaşdırdılar. Sonraki illərdə 2016-cı ilin sentyabr ayında da yenicə həbs olunmuşduq. Cəza çəkmə müəssisəsində dəvət elədilər. Yadıma gəlir, onda imtina etdim. Bir sözlə, bu illər ərzində mən ötən gün sosial şəbəkə üzərindən qeyd eləmişəm. Anayasaya edilmiş əlavə və dəyişikliklər çox təəssüflər olsun ki, hökumətin bir şəxsin siyasi ambisiyalarını təmin etməkdən ötürü baş tutubdur. Yəni, təbii, hüquqi, siyasi proseslər bunu doğurmayıbdır. İstimai sifariş bunu şərtləndirməyibdir. Sadəcə olaraq, respublika dəyərlərinin əleyhinə olaraq hər növbəti referendumda Azərbaycanda sanki tək hakimiyyətliliyə şaquli dövlət idarə etmə orqanlarında şaquli münasibətlər sisteminə daha da geniş rəvaz verilibdir. Bu baxımdan mən Arif bəydən təsadüfən soruşmadım. Bu günü ümumiyyətlə bayram kimi qeyd eləmək olarmı, yoxsa yox? Rəsmi təbii təqvim bunu bayram kimi qeyd eləyir, amma bilirsən də zor, əvvəlki zamanlarda qeyri-iş günü kimi nəzərdə tutulsa da, amma hazırda 13 noyabr bayram kimi qeyd edilir, amma iş günüdür. Belə, mən təəssüf edirəm ki, bizim mövzumuz və Arif bəyə veriləcək xeyli suallar var idi. O suallar bugün texniki problemlərdən ünvana çatmadı. Nə təklif edirsən? Arif bəylə biz növbəti yayıma qədər hazır ki, yayımı yekunlaşdıraq, yoxsa fikirlərin var? Mən indi açığı Bəxtiyar Hacıyevə yazdım dostumuz ki, görün verilişə qoşula bilirmi, elə bir imkanı varmı? Həm də mən verilişin əvvəlində açılış eləyəndə qeyd elədim. Bugün baş mütəxəssis cinayətçilərlə qarşı mübarizə idarəsində çağırılıb. İstərdim ki, o danışsın, indi bilmirəm, hələ cavab yazmayıb. Ancaq mən düşünən bir 5-10 dəqiqə söhbət eləyək, izləyicilər də yəqin ki, Bəxtiyar Hacıyev amma bizdən asılı deyil, çünki insan əlində elə şeylər var ki, idarə olunmur. Arif bəyin internetində problem çıxdı və dostum Rüfətli dediyi kimi yaxın günlərdə mütləq Arif bəylə bir yayım edəcəyik. Görünür, uzaqda məsafəli yayım alınmır və Arif bəyi ofisə dəvət edirək, bu yayımı həyata keçirəcək. Çünki ofisdə olanda həm internetin sürəti baxımından, həm də özümüz bilirik, yanında oluruq, cihazı qoşa bilirik avtomatik olaraq, çox rahatlıqla. Elə Konstitusiya günü, Rüfət, bilirsən, bu Konstitusiya gününün üzərində mən daha çox həmişə dayanırıq. Bu Konstitusiya anayasada, bu qanunların, insanların ali hüquqlarının toplusu, məcmuəsidir. Elə bil ki, bunlar, bu aksiom kimi bir şeydir. Bunun sübuta ehtiyacı yoxdur. Amma bugün Azərbaycan reallığında isə bayaq Arif bədiq ediləcək. Konstitusiyanın, deyək ki, istər 49-cu maddəsi sərbəst toplaşma azadlığı ilə bağlı, istər xalqın öz hakimiyyətini seçmə hüququ. Yəni, bu əsas iki fundamental hüquq sözün həqiqi mənasında zorlanıb, belə demək mümkünsə. Bir növ xalq bu prosesdə iştirak etmir. Yəni, formal olaraq konstitusiyada yazılıb, ancaq icraatda isə heç bir şey yoxdur proqresə doğru. Ona görə də mən bugün bu konstitusiya ilə bağlı, günü ilə bağlı bir status yazmışdım. İstəyirəm onu elə burada səsləndirim. Deməli, yazmışam ki, bugün hüquqlarımızın təsbit olunduğu hakimiyyət tərəfindən icraatda çağız parçası kimi kənara atılan konstitusiya günüdür. Nə yazasın? Onsuz da hər şey bəllidir. Bircə diləyim var. Özü də heç utopik də deyil. Tam realdır. Hər kəsə konstitusiyada müəyyən olmuş hüquqların istifadəsinin müntəzəm hala çevrildiyi, əsl insan kimi yaşamaqdan zövq alan hüquq və demokratik Azərbaycan arzulayıram. Hər şey bizdən asılır. Toplumdan, fərdlərdən asılır. Azərbaycan cəmiyyətindən asılır. Mən düşünürəm ki, həqiqətən də hər bir fərd olaraq, vətəndaş olaraq biz öz vətəndaşlıq məsuliyyətimizi dərk etməliyik. Hüquqlarımızı bilməliyik. Konstitusiyanı bilməliyik. Konstitusiyanı bilməklə yanaşı, konstitusiyada təsbit olunmuş hüquqlarımızın müdafiəsi xunda
sivil, qeyri-zorakı və dinç şəkildə mübarizə aparmalıdır. Əgər biz vətəndaşlar olaraq çoxlu şəkildə bunları edə biləcəksə, mən sizə inandırıram ki, Azərbaycan bir gün hüquqi və demokratik bir ölkə olacaq, təhlükəsiz bir ölkə olacaq, şəhərlənən bir ölkə olacaq, monopoliyadan uzaq olan bir ölkə olacaq, azad iqtisadi zonaların olduğu bir ölkə olacaq, azad məhkəmələrin olduğu bir ölkə olacaq. Yəni biz bunları etsək, yenə deyirəm, bu bizdən asılıdır. Bu bizdən, biz vətəndaşlardan asılıdır. Biz nə qədər dirəniş göstərsək, inad göstərsək, cəsarət nümayiş etdirsək, bir o qədər biz özümüzlə bərabər, dövlətimizlə bərabər evlatlarımızın gələcəyi haqqında düşünüb rasional qərar vermiş oluruq. Buyurun. Mən nə barədə bir sənin fikrini almaq istəyirəm. Eyni zamanda təbii şərh bölməsini nəzərdə saxlayacağıq həmişəki kimi. Biz izləyən dostların da mülahizələri olarsa qeyd eləməyə hazırıq. Bu Gürcüstana, Tiflisə və keçmiş eks-prezident müxalifət lideri Mixail Saakaşvilinin taleyinə dair sənin fikirləri maraqlıdır. Ötən gün sosial şəbəkələri, platformaları, görüntülər bürüdü. Mən açığı hazır ki, Gürcü hökumətindən bu həddə, hər halda belə düşünək də, nə qədər çobud səslənsə də deməliyəm, axmaqlıq gözləmirdim. Bir halda ki, Gürcü arzusu sonuncu bələdiyyə seçkilərini, ikinci turu, yerli və beynəlxalq seçki prosesini izləyən mütəxəssislərin, müşahidəçilərin rəyinə görə udmuşdular. Düzdür, böyük faizlə olmasa da. Yəni, hər halda Gürcü cəmiyyəti bugün daha çox pragmatik yanaşmaya üstünlük verir. İdealist, romantik krizmadan deyil. Mən belə başa düşürəm ki, sonuncu bələdiyyə seçkilərində də baxmayaraq Mixail Saakaşvili çox ciddi fədakarlığa imza atsa da, həbsi göz önünə alıb Ukraynadan birbaşa Gürcüstana belə deyək də keçsə də, Gürcü cəmiyyəti kifayət qədər qiymətləndirmədi və seçkilərdə də yenə Saakaşvilinin rəhbərliyi elədiyi hərəkat qalib gəlmədi. Bir sıra böyük şəhərlərdə hazır ki, hakim partiya, Gürcü arzusu bloku qalib gəldi. Amma məhbəsdə belə Saakaşvili çox ciddi dirəniş aparır, fikir verirsənsə. O uzun günlərdir ki, azlıq aksiyası edərək saxlanmasına, 42 gün irəli sürülən ittihama etiraz rəmzi olaraq aksiya keçirirdi və tələb edirdi ki, onu mülki xəstəxanaya etap etsinlər. Yayılan informasiyalara görə Saakaşvilini aldadaraq mülki deyil, Ədliyyə Nazirliyi Penitensiar Xidmətin demək, müalicə müəssisəsinə götürüblər. O görüntülərə sən diqqət elə, eks-prezidenti, müxalifət liderini yerlə sürüyürlər, penitensiar xidmət əməkdaşları, bütün alt paltarları, nə bilim, az qala yarım lüt vəziyyətindədir. Bu şübhəsiz ki, 2013-cü ilin Qızılgül inqilabından bəri Gürcüstanın deməli, demokratik imicinə çox ciddi zərbədir. Çox ciddi zərbədir və mən elə açığı sosial şəbəkələr üzərindən də qeyd eləmişəm ki, bunu hər halda İvanişvili və Qaribaşvili cütlüyü bir şəkildə ödəyəcək. Bəlkə də bu daha da ağır oldu bu ödəmə. Çünki əslində fikir verirsən də, o görüntülərin tirajlanması şübhəsiz ki, Gürcü hökumətinin iradəsi daxilində olub və bu da ona hesablanıbdır ki, güya orada eks-prezident əməliyyatçılara, penitensiar xidmətin əməkdaşlarına çobud münasibət göstərir və s. və laxır. Amma adi bir həqiqəti, adi bir detallı hesablamayıblar ki, bir müxalifət liderinin, eks-prezidentin bu şəkildə yerlə sürdürülməsi həqiqətən də fərqi yoxdur. Seçkidə qalibiyyət əldə edib etməməsindən asılı olmayaraq, həmin ölkənin və hökumətin siyasi və hüquqi sifətini son dərəcə bərbadlaşdırır. Necə düşünürsən, dünən Gürcüstan müxalifətinin hökumətə vermiş olduğu ultimatumun
son günü idi, bitdi və qarşıda səncə müxalifətlə hökumət qüvvələri arasında toqquşma gözlənilirmi? Əgər bu toqquşmalar baş tutarsa, Gürcü hökumətinin son dərəcə sərt və bəzi hallarda qeyri-adekvat davranışına sənin davranışına dair sənin fikirlərin necədir? Ümumiyyətlə bundan sonraki proseslər Gürcü arzusu belə deyək də blokunun nəzarəti altında olacaq mı? Yoxsa dəyişikliklərə, hansısa ciddi kataklizmlərə biz inanaq? Təşəkkür edirəm Rüfət. Əvvəla onu deyim ki, oktyabrın içində Saakaşvili saxlanılan gün Tiflisdə yadımda da bizim bu veriliş var idi və ondan da mən öz mövqeyimi ifadə etmişdim. Əlbəttə ki, Saakaşviliyə qarşı atılan addım, yəni onun o sürünə gətirilməsi, tibb müəssisəsinə və aldadılar gətirilməsi və onun görüntülənən penitensiya xidmət tərəfindən çəkilərək ictimailəşdirilməsi bir növ şərəf və ləyaqətin alçaldılmasıdır. Və bilirsiniz, aclıq aksiyası çəkən adam, özü də 43 gün aclıq aksiyası çəkən adam, baxarsan onun vücuduna xeyli də arıqlayıb. Kifayət qədər agresiv olur, agresiv olur və Saakaşvilində orada agresiv hərəkətlər görünür. Sanki hökumət bunu əvvəlcədən ölçüb ki, Saakaşvilinin bu cür hərəkətləri onun reytinginin düşməsinə xidmət edə bilər. Mən belə hesab edirəm. Çox güman ki, belədir. Bunu düşünərək. Çünki bu çəkilişi hökumət niyə yaysın ki? Və bunu ölçüb bir şübədənə niyə yaysın ki? Öz nüfuzuna zərbə gəlsin. Amma burada görünən odur ki, istənilən halda Saakaşvili təhqir olunur. Saakaşvili şərəf və ləyaqətə alçaldılır. Və Saakaşvili aldadılaraq aclıq aksiyasını dayandırılmağa məcbur edilir. Belə olan halda isə mən Qərb dünyasının, xüsusən Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının bu məsələ ilə bağlı biraz yumşaq mövqe sərgiməsi açıq məndə təəccüb hissi doğurdu. Mən bu gün Ukrayna prezidenti Bəli. Zelenski adından bir bəyanat yayıldı və Zelenski Gürcüstanın baş nazirinə zəng eləyib birbaşa olaraq Saakaşvilinin ilə bağlı son hadisəni müzakirə ediblər və deməli Saakaşviliyə zamanında tibbi yardım çatdırılmasını və onun valideynlərinin ailə üzvlərinin görüşünə imkan yaradılmasını müzakirə mövzusu. Ondan sonra da bir bəyanatın sonunda qeyd olunur ki, Gürcüstan dövləti və Gürcüstan hakimiyyəti, o cümlədən Prezident Zelenski istənilən halda öz vətəndaşı olan, bilirsiniz, Saakaşvili Gürcü vətəndaşı deyil, Ukrayna vətəndaşıdır və məmurdur, İslahat Şurasının rəhbəridir. Prezident yanında. Onu sonuna qədər müdafiə edəcəklər haqlarını və bununla kifayətlənir. Təbii ki, bu seçkilər oldu. Bu seçkilərdə əslində çox adam gözləyirdi ki, elə Azərbaycanın özündə. Mən deyərdim, Azərbaycanlılar Gürcülərdən daha çox istəyirdilər Saakaşvili yenidən hakimiyyətə gəlsin. Amma mən həmən oktyabrın içində də demişdim ki, Saakaşvilinin hakimiyyətə gəlmək şansı əvvəlki illərdə olduğu kimi yüksək reytingə malik deyil, yəni kifayət deyil. Baxmayaraq ki, Gürcüstanda sərbəst toplaşma azadlığının qorunması Azərbaycanla müqayisədə dəfələrlə yüksək səviyyədədir. İnsanlar yığışıb medianın qarşısında, azadlıq meydanında mitinq keçirə bilirlər. Məsələn, sonuncu aksiya Saakaşviliyə azadlığa çıxmasına bağlı idi. Dəstək aksiyası idi. Bir aradasa beynəlxalq təşkilatların hesablamalarına görə 100 min adam var idi. Bəlkə də çox. Yəni regionlardan olan Saakaşvili tərəfdarlar gəlib dinc aksiya keçirmişdilər. Ancaq Gürcüstan hökumətinin rəhbəri də xüsusilə qərb yönümlü olan deməli xanım prezident unutdum adını, üzr istəyirəm. Deməli o da bəyana elədi ki, bir neçə dəfə Saakaşvili əfv olunmayacaq. Saakaşvili əfv olunmayacaq. Ona görə ki, Saakaşvili dövlət sərhədini Gürcüstana qanunsuz yollarla keçib. Ona görə də biz qanunvericilikdə nəzərdə tutulan qaydada onu cəzalandıracağıq. Hələlik Gürcüstan hökuməti direniş göstərir. Saakaşvili də düz direniş göstərdi aclıq aksiyası ilə. Amma ancaq burada bir məqam var. Burada Salam Azərbaycanlı. Saakaşvilinin aldadılaraq aclıq aksiyasını dayandırmağa məcbur edilməsi görünür Gürcüstan hakimiyyətində Saakaşvilinin aclığı uzun müddət davam etdirməsindən bağlı ciddi narahatçılıqlar var idi.
Əgər Saakaşvilinin səhhətində çox ciddi problemlər yaranacağı halda Gürcüstan hökuməti ilə Qərb dünyası arasında, xüsusilə Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı arasında ciddi ziddiyyətlər əmələ gələ bilərdi. Ona görə də Gürcüstan hökuməti bunu hesablayaraq bu addımı atdı. Yəni bu addımı atdı. İndi söz Gürcü xalqındadır. Deyək ki, Saakaşvili tərəfdarlarındadır. Amma mən bu məsələdə biraz optimist deyiləm. Ona görə optimist deyiləm ki, mən oktyabrın içində səsləndiyim fikri bir daha təkrar etmək istəyirəm. Mənim fikrimə görə, mənim düşüncələrimə görə, hesablamalarıma görə Saakaşvili enində sonunda Ukraynaya ekstradisiya edəcək. Bu da Ukrayna hökuməti ilə Gürcüstan hökuməti arasında baş verəcək hər hansısa bir anlaşma nəticəsində baş tutacaq. Yəni mənim fikrim bundan ibarətdir, amma təbii ki bu mənim şey yalnız fikrimdir, bu quran ayası deyil. Vəziyyəti dəyişə biləcək fenomen qüvvə Gürcüstan xalqıdır. Amma bayaq özün də qeyd elədin ki, seçkilərdə tamam bambaşqa nəticə gözlənilirdi. Deyək ki, bu Gürcüstan cəmiyyətində belə deyildi. Deyək ki, Azərbaycan cəmiyyətində idi və digər postsovet ölkələrində belə nəticə hesablanıla bilər. Amma prosesi tənzimləyən, prosesə nöqtəni qoyan seçki yoluna Gürcüstan xalqıdır. Və mən deyim ki, Gürcüstanda keçirilən seçkilərdə ATƏT-in Demokrat Təsisatı və İnsan Haqları Bürosu ümumiyyətlə götürdükdə kafi qiymət verir. Yəni qeyri-kafi qiymət olmaz. Ən azından Azərbaycanda seçkilərlə müqayisədə Gürcülərdə seçki sistemi, seçki strukturlarının formalaşma sistemi daha çox inkişaf edib və Gürcüstan Azərbaycanla müqayisədə demokratik ölkə sayılır. Azərbaycan isə ümumiyyətlə demokratik ölkə. Üzr istəyirəm. Burada mənim diqqətimi başqa bir cəhət cəlb elədi. Vaxtdan Kikabici. Aha. Tanıyırıq. Bu isim bizə demək təsəvvür elə ki, ittifaq səviyyəsində hər halda dünya səviyyəsi də demək olar. Bəlkə də Vaxtdan Kikabici Gürcü estrada müğənnisi və eyni zamanda çox böyük bir ziyalı kimi cəmiyyətin sevgisini qazanıbdır. Mən hazırki yayıma hazırlaşmazdan öncə baxdım ki, Vaxtdan Kikabici Tiflisdən Kiyevə uçubdur. Saakaşvilinin həbsi azılıq asiyasında başlaması, ümumiyyətlə onun ətrafında cərəyan edən proseslərlə bağlı Prezident Zelenskidən görüş istəyibdir. Prezident Zelenski Kikabicini qəbul edib. Və təbii ki, orada narazılıqlar və s. ifadə olunub. Eyni zamanda Prezident Zelenskinin nəzərini çatdırılıbdır ki, burada həm də Ukrayna vətəndaşı Mixail Saakaşvilinin taleyinə biganə qalmaq olmaz. Məhz bu görüşdən sonra Zelenski Gürcü başnaziri İrakli Qaribaşvili ilə telefon təmasına gedir və yenə də orada narazılığını bildirir. Əzizim, gerçək ziyalı dediyimiz sözün real mənasında bir aydın dediyimiz işte bax bu, Vaxtdan Kikabici. Adamın siyasətə, ictimai siyasi proseslərə sözün müstəqim anlamında heç bir qatqısı yoxdur, siyasi ambisiyası yoxdur. Amma ölkəsinin taleyində cərayan edən ictimai yüklü, taley yüklü məsələlərə qarşısa bir canə qalmır. Bu arada demək müsahibəsinə də baxdım və bir də döndüm öz cəmiyyətimizin indiki halına. Hazırda Azərbaycanda olan yazıçılara, şairlərə, nə bilim, hələ Kikabizə yazısı və şair deyil, Kikabizə sadəcə müğənnidir. Bir də öz halımıza baxdım və açığı mənə bu his, yəni paxıllıq hissi nə qədər yad olsa da istər-istəməz məndə bu his inkişaf elədi konkret və xüsusi mənada. Ona görə mən bayaq sən söyləyəndə ki, Prezident Zelenski reaksiya verib, o reaksiya elə belə olmayıbdır. Bildiyimə görə, səhvli edərəmsə, sən düzəliş edərsən, Saakaşvilinin həbsindən, xüsusilə də aclıq aksiyasından bəri Zelenskinin Gürcü hökumət və dövlət rəhbərliyi ilə ilk belə təması idi. Bu da ondan qaynaqlanıbdır ki, bəli, həm də bilirik də Zelenski biz ilk növbədə incəsənət adamıdır. Onun siyasətə keçidi təbii ki incəsənətdən belə deyək mümkün olubdur və Vaxtdan Kikabicinin də postsovet məkanında hansı mədəni yük daşıyıcısı olması sənə, mənə və bizi izləyənlərə təbii ki sir deyil. Bəli, bir Gürcü ziyalısının, məşhur estrada müğənnisinin
birbaşa Tiflisdən Kiyevə uçaraq prezidentlə görüş istəməsi və bunun təmin olunması sadəcə olaraq məndə qüsura baxma çox ciddi paxıllıq yaratdı. Və bir özümüzdə mövcud olan bu müğənnilərə, yenə deyirəm, sənət adamlarına da baxıram. Onların reaksiyalarına, ölkənin daxilində baş verən proseslərə. Baxın, burada bayaqdan dostlar yazır ki, Tərtər faciəsindən danışın. Bəli, danışaq əzizim. Dəfən-dəfən bu efirlər vasitəsilə Tərtərdən biz bəhs etmişik. Bir daha danışırıq ki, Tərtərdə 2017-ci ilin may ayında sadəcə olaraq insanlıq əleyhinə bir cinayət olubdu. 1700-dən çox hərbiçiyə qarşı işgəncə tətbiq edilib, qeyri-insani rəftar meydanda olubdu. Ondan çox hərbiçimiz edam olunubdu, xüsusi işgəncələr nəticəsində, ağla sığmaz işgəncələr nəticəsində. Sözümün canı ondadır ki, buna Azərbaycan daxilində bir Kikabize timsalı mədəniyyət xadimi, incəsənət xadimi və s. münasibət bildiribdir. İndi təbii bizi izləyən dostlar deyəcək ki, ay kişi, sən nəyi qoyub, nəyi axtarırsan? Heç hüquq müdafiə təşkilatları, siyasi partiyaların əksəriyyəti, hazırki problemə həssas yanaşıb gündəmdə saxlanmasından bağlı maraqlı olmadılar. O ki, qaldı incəsənət xadimləri, mədəniyyət xadimləri. Bütün bunlar onu göstərir ki, çox təəssüf. Hazırki müqayisədə, hazırki bir belə deyək də qiyaslanmada biz, yenə deyirəm, çox təəssüf. Gürcü cəmiyyətində nə qədər geridə qalırıq. Təbii ki, bu mənim fikrimdir. Əgər sənin əlavən düzəlişin olarsa, eyni zamanda rəy bölməsində də dostlar etiraz edərsə, məmnuniyyətlə mən səsləndirməyə hazıram. Buyur, nəsə demək istəyirəm. Bilirsən, necədir, əzizim, bu azadlıq deyilən məfhum var. Bu mədəniyyətdə də olur, iqtisadiyyatda da olur, elm və təhsildə də olur. Gürcüstan bu sahədə bizdən xeyli qabaqdadır. Xüsusilə mədəniyyət incəsənət sahəsində gürcülər, ümumiyyətlə Qafqazda həm Ermənistan, həm Azərbaycanda çox-çox qabağa gediblər. Yəni, bugün Gürcüstan cəmiyyəti ilə biz Azərbaycan cəmiyyəti müqayisə edirik. Məncə, fundamental azadlıqların vəziyyəti baxımından bu müqayisə qüsurludur. Elə sən düz də deyirsən, paxıllıq olması da vəziyyətdir. Amma bizdə ziyalılar nə işlə məşğul? Məsələn, aeroportda kiminsə uşağına su verir, onu kiməsə yaxşılıq elədiyi kimi, qəhrəmanlıq kimi kəlmə verir, xalq yazır. Və yaxud da incəsənət xadimləri xalq altında alma uğrunda sanki məddahlıq uğrunda savaşa girirlər. Yəni, fərqimiz bundan ibarətdir, Rüfəq. Və bilirsən, Gürcüstanda parlament üzərində, hökumət üzərində bir ictimai nəzarət var. Vətəndaş cəmiyyəti var, aktiv vətəndaş cəmiyyəti var özdə. Azərbaycanda isə bu yoxdur. Bunu Azərbaycan hakimiyyəti sıradan çıxarıb, pərakəndən halda fəaliyyət göstərirlər. Azərbaycanda təşkilatlar, qeyri-hökumət təşkilatları, söhbət müstəqil təşkilatlarına gedir. Yəni, qonqolar, hakimiyyətə yaxın qonqolar, onsuz da onlar həmişə olublar, vardılar, imkanları da olub, hökumət onlara istənilən imtiyazı da yaradı. Tək ki, onlar hakimiyyəti tərifləsin. Amma ölkədə söhbət azad mediyadan tutmuş, sərbəst toplaşma azadlığından tutmuş, düz, deməli, akademik azadlığı qədər bütün azadlıqlar məhdudlaşdırılır. Bugün sən hansısa professoru barmaqla saydığı professor mənə akademik göstər ki, bugün Azərbaycan Milli Elmlər Akademiyasında çalışır. O, bugün Azərbaycanın ən ağır gündə sosial-iqtisadi problemlər məncərəsində çabalayan Azərbaycanın halısı haqqında dursun, bir kəlmə söz desin və yaxud da xalqın lehinə. Ay, cavab. Kəskin tənqid eləməsin, amma xalqa yönəlib bir pozitiv mesajlar ismarlasın. Yoxdur belə şeylər. Ona görə də mən düşünürəm ki, Gürcüstan cəmiyyəti ilə Azərbaycan cəmiyyətini bu məsələdə müqayisə etmək. Elmlər Akademiyasının adını çəkirsən, bir Elmlər Akademiyasının rəhbəri ki, az qala 100 yaşına çatmış, heç bir ciddi elmi uğurları, nailiyyətləri olmayan, ona buna dissertasiya işləri, doktorluq işləri, nə bilim, məqalələr yazdığının Ramiz Mehdiyev durur. Həmin o Elmlər Akademiyasının mahiyyətindən sən nə gözləyirsən? Bir Elmlər Akademiyasının rəhbəri ki, həmin bu Ramiz Mehdiyev, sən tam əmin ola bilərsən ki, qeydirmə də olsa akademik tituluna yiyələnibdir. Kimin sayəsində? Keçmiş deputat, hazırda Türkiyədə olan və bizim də böyük hörmətlə yanaşdığımız filosof, həqiqətən ciddi filosofdur. Səlahəddin Xəlilova minnətdar olmalıdır. Səlahəddin müəllim yazır, neçə illərdir ki, bu Ramiz Mehdiyevin ayrı-ayrı məqalələrini, elmi məqalələrini, kitablarını, metodik vəsaitlərini və s. yazmaqdan da zinhara gəlibdir. Ondan əvvəl isə
nazir idi, səhvləmirəmsə, Əli Abbasov. Ola bilər bunu səhv eləyim, amma Səlahəddin Xəlilov dəqiqdir. Bunu ölkə ictimaiyyəti, xüsusilə də media sahəsində, xüsusilə də çalışan dostlarımız yəqin bilirlər. Bu baxımdan həmin o Elmlər Akademiyasının mahiyyətində nə gözləyirsən? Bir Elmlər Akademiyasının rəhbəri ki, yadına gəlir də bu pandemiyada o nəvəsinə bir toy çaldırdı və çox böyük biabırçılıqla da müşahidə olundu. Təkcə özünün gününü qara eləmədi, ora gələn qonaqların da gününü qara elədi. Nə bilim, akademik Abil Məhərrəmovu, akademik Əli Abbasovu, Siyavuş Novruzovu, digərlərini cərmələdilər. Hətta apardılar polis idarəsində sıraya düzüb, onların fotolarını çəkib cərmələdilər. Sadəcə şəxsiyyətlərini sındırdılar. Kürəkəni İlham Əliyev isə nə etdilər? Ağlatdılar sözün həm birbaşa, həm də yanaşı mənasında. Bir neçə sutqalığa inzibati qaydada cəmiyyətdən təzid elədilər. İndi sən bu Elmlər Akademiyasının mahiyyətində nə gözləyirsən? Bir Elmlər Akademiyasının prezidenti ki, mən onun nəvəsi yaşındayım, bəlkə də tez ailə qursa da nəticəsi yaşındayım. Utanmaz utanmaz durub Elmlər Akademiyasının rəsmi saytında Rüfət Səfərova, Eldar Sabıroğluya hədiyanlar yazdırır. Özü. Təsəvvür edirsən nə deməkdir bu? İndi həm Eldar siyasi rupor kimi istifadə edir o saytdan. İndi bəli, yadıma düşdü. Təkcə bundan getmir söhbət. Həmin dövrdə o məşhur o toy büsatı zəminində baş verən biabırçılıqların belə deyək də fonunda bu adam ayrı dairələrə, hətta elə hökumətin özünə, dövlətin zirvəsinə də müəyyən ismarışlar belə deyək də çatdırırdı, mesajlar çatdırırdı. Hansı yolla? Milli Elmlər Akademiyasının media resursu, mətbuat xidmətinin belə deyək də vasitəsilə, akademiyanın internet saytı vasitəsilə. Günün birində bir də baxım ki, indi Eldar Sabiroğlu ilə Ramiz Mehdiyev arasında zaman-zaman siyasi kontrastlar olubdu və s. bunlar başa düşüləndi. Bu adını akademik qoyub, akademiyanın prezidentidir. Düşüş-düşüş, ucuz-ucuz meyllərə belə deyək də yuvarlanıb Rüfət Səfərov və Eldar Sabiroğluya Elmlər Akademiyasının rəsmi saytında açı bu adam cavab verir. Məni və atamı təhqir edirdi. Ona görə də bu Azərbaycan elmi, Azərbaycanın Elmlər Akademiyasının ümumiyyətlə də hazırki durumu vəziyyəti bu şəkildə olmalıdır da. Adam özünü indi biraz ürəyimi boşaldım. Neçə vaxt idi onun barəsində həqiqətən də fürsət yox idi. Özünü idarə eləyə bilmir. Sözün gerçək mənasında. Mən ona can sağlığı arzulayıram. Ciddən deyirəm. Nə qədər zəhləm getsə də ümumiyyətlə siyasi, hüquqi olmayan dırnaqarası elmi kimliyinə nə qədər nifrətlə, ikrahla yanaşsam da kimlə nasıl ömür? İndiki halda Ramiz Mehdiyevə mən uzun ömür can sağlığı arzulayıram. Yaşasın. Bu adam özünü daşıya bilmir. Bu adamın axtarsan barəsində həqiqətən də müvafiq ekspertiza təyin eləsən, bəlli olar ki, fəaliyyət qabiliyyəti də yoxdur. O ki, qaldı elmi qabiliyyəti. Amma, buyur. Deməli, nə deyirəm? Deməli, axşam-axşam dəlin yadına daş salırsan, gecə yuxusuna haram qatacaq. Deyirəm, sabah Elmlər Akademiyasının saytında bizim verilişlə bağlı palaz-palaz yazı yazır. Ona görə də İndi Ramiz Mehdiyev də qoyub ora çıxdaş oldu. Mən sənə deyim ki, Azərbaycanda bu ictimai siyasi vəziyyətin bu günə gəlməsində, vətəndaşların öz hüquqlarını bilməməsinin, onları müdafiə etməyə istiqamətində addım atmamasının səbəbkarlarından biri də, ideya müəlliflərindən biri də məsələn Ramiz Mehdiyev olub. Ramiz Mehdiyev bu ölkənin ictimai siyasi həyatını xarabalığa çevirilənlərindən biri olub. Mən hətta deyərdim, baş ideoloqlardan birincisi olub. Ona görə də bugün yerinə düşdü daha doğrusu adını seçtin, xatırladım. Zaten bugün yenə də biraz uzaq məsafəni avtomobillə ailə üzvlərimizlə bərabər qət edirdik. Yadıma düşdü o mənzərə, yenə də o akademiklərin məşhur o toy büsatının nəticəsi olaraq rəzil olmuş o akademiklərin polis idarəsində sıraya düzülməsi, onların belə deyək də aşağılanması, inzibati qaydada təqsirləndirilib cərmələnməsi tez-tez yadıma düşür. Həm gülüncdür, ümumiyyətlə də tragik, komik bir vəziyyətdir həqiqətən də. Amma nə olsun ki, hələ də Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevdir. Çox təəssüf ki, o Ramiz Mehdiyev ki, adamın indi, nə bilim, indi yaş da öz sözünü deyir. Fəaliyyət qabiliyyəti dediyim kimi, elmi qabiliyyəti də yoxdur ki, həmin vəzifəni tutsun. Sadəcə olaraq siyasi ambisiyaları
Və bu illər ərzində topladığı hansısa siyasi kapitallar, bəli, imkan və şərait yaradır ki, həmin postu tutsun. Nəsə sözümün canı onda deyil, bir qoca kişidir, onun da zamanı yəqin ki, tezliklə çatacaq. Sözümün məhvəri bundadır ki, hazır ki, şərh bölməsində biz diqqət eləyək, görək bizim dostlarımız nə yazır. Əgər etiraz eləmirsən, Sərxan Yok, İbrahim, buyurun. Sərxan İbrahim qeyd edir ki, həmişə deyirik ki, ölkə partlaması sırasında belə falan. İlham Əliyev artık milletin suskun damarını yaxşı tutubdu. Sərxan İbrahim sonra yazır ki, Milli Şura təcili miting qərarı verməlidir. Demək, Laçın rayonundan dostumuz yazır ki, Arif Hacıldan her zaman kimi değerli fikirler gözlüyoruz. Təəssüf ki, yayımda Arif Bey'in internetinde müəyyən texniki problemler olması ucbatından biz yayımı devam ettirə bilmədik. Ama tabii növbəti efirlərdən biri şübhəsiz Müsavat Başkanı Arif Hacı ile baş tutacak ve bu defa bizim müəyyən preventiv tedbirlerimiz olacak ki, olsun ki o stüdyoda bu yayım olsun, oxşar sorunla karşılaşmayaq. Daha sonra demek Cəfər Cəfərov, Allah böyüktür. Yaxın günlerde pula göre milletini satanları Allah cezalandıracak. Covid hastalığı haberdarlık etdiydi. Allah'ın rahmi gelsin Azerbaycan halkına. Aha. Zor, səhv eləmirəmsə efirdə problem var. Biz yekunlaşdıraq. Deyəsən canlı yayım saxlanılıbdır. Sən elə gəlmir ki. Bence yok. Aha. Yok. Devam edin canlı yayın. Ancak sizden aldı 5 dakika biz yekunlaştırsak yaxşı olur. Hem izleyicilerimizi biraz yormayalım. Zaten onlar bizi tez tez görürler. Kanal 3 televizyası üzerinden. Yeri gelince Kanal 3 televizyasının ülkenin ilk online televizyası hem de en çok izleyicisi abonatçısı olan kanal. Bugün sabah 1 milyon abunəçisi olacaq. Onun rəhbərliyinə təşəkkür edirik ki, Müdafiə Xətti İnsan Hüquqları Təşkilatına bu imkanlı şəraiti tanıyıb və biz həftədə 3 dəfə 22-15-də verilişlərimizi edirik. Müxtəlif ekspertlərin, hüquqşünasların, siyasətçilərin, aktivistlərin iştirakı ilə ölkə gündəmini müzakirə edirik və ölkədə pozulmuş insan haqlarının vəziyyətini diqqətinizə çatdırırıq. Ve bu yerde ben demek istedim ki, değerli izleyiciler, hanımlar, beyler, kanala abone de olmayı unutmayın. Artık 985 bin abonesi var kanalın. Yalnız Ben de 15 ben de binden sonra 1 milyon olacak kanal için bakıcı kütlesi, şebekesi, abonesi. Verilişlerimizi de izlemeyi unutmayın. Dostlarınıza gönderin, paylaşın. Hakikaten de bir-birimizden öğreneceğimiz çok şeyler var. Çünkü bu cemiyeti bizler, sizler değişeceğiz. Konstitusiyada tespit olunmuş hüquqlarımızdan gayri zoraki ve dinç şekilde istifade ederek özümüze, günümüze, sabahımıza sahip çıkmazsak hiç kim gelip bizim günümüze ağlamayacak. Hiç kim bize kenardan gelip destek vermeyecek. Özümüz bir millet olarak bir milli kimliğimizi karşımıza koymalı. Milli kimliğimiz karşısında tapınmalıyıq. Mobilizasiya olmalıyıq. Hərəkətə keçməliyik. Ölkədə olan qanunların işləməsi üçün direniş göstərməliyik. Konstitusiyada olan bütün hüquqlarımızın, haqlarımızın yerinə yetirilməsi üçün yeri gələrsə toplum şəkildə bu direnişi ölkə üzrə genişləndirməliyik. Yenə deyirəm, konstitusiya çərçivəsində qeyri-zorakı və dinc. Buyur Rüfət. Zar, təxminən bir 6-7 dəqiqə ərzində mənim də bəzi fikirlərim var. Onları mən yekunlaşdırım. Şübhəsiz sənin fikirlərinə qatılıram və bir daha bizi izləyən dostları çağırıram ki, ətrafa, kənar insan dairələrinə də Kanal 13-ə abunə yazılmağı tövsiyə etsinlər. Bunun əsas səbəbi odur ki, Kanal 13 rəngarəng informasiya təminatını yerinə yetirir. Cəmiyyətin ən müxtəlif segmentləri üçün tribunadır. Siyasi əqidəsindən, sosial mənşəyindən, hansısa ictimai biliklərə mənsubiyyətindən və s. asılı olmayaraq Kanal 13-də insanlar özlərini
rahat və hür qaydada ifadə eləməkdə çətinlik çəkmir. Və Müdafiə Xətti İnsan Hüquqları Təşkilatı da, ümumiyyətlə təşkilatın həm təsislərinin də bircə qərarı əsasında Kanal 13 rəhbərliyinə etdiyi müraciət təsadüfi deyil, buna qədər dediyim fikirlərdən qaynaqlanır ki, bugün Müdafiə Xətti Kanal 13 üzərindən yayımlanmaqda maraqlıdır və əslində Zaurla mən tənbəlliyin daşını bir kənara qoysaq, həftədə hər gün, hər halda bazar gününə çıxmaq şərti ilə efir siyasətimizi inkişaf elətdirmək fikrindəyik. Görək, Zaur, mən əslində yekun olaraq bir fikrin üzərinə gəlmək istəyirəm. Sən həqiqətən haqlı olaraq hüquq müdafiəçisi, ictimai fəal Azərbaycanın ictimai, siyasi, hüquqi, elə mədəni, belə deyək də, meydanda baş verən bu və digər pis, xoşa gəlməz, qeyri-qənaət bəxş, hələ bu biraz yüngül formada deyilir, proseslərdə narazılıq duyursan və bütün bu danışmalar, bütün bu yazmalar, bütün bu nitqlər, bütün bu iradlar, bütün bu fəaliyyətlər, inanın mənə ki, ancaq və ancaq Azərbaycanın bugün üçün deyil, sabah üçündür. Sabahda isə biz nəyi görmək istəyirik? Hüquqi, demokratik, dövlət quruculuğu görmək istəyirik. Bunun üçün nə etmək lazımdır, əziz dostlar? Mən xatırlamaq istəyirəm Martin Niemöller'i. Zaur, bilmirəm bu ad sənə nə deyir, nəsə deyir, yoxsa yox, inanmıram sənə nəsə deməsin. Protestant din xadimi Almanya'da ən məşhur nasizm əleyhdarlarından biridir. Beynəlxalq Kiliselər Şurasının prezidenti olubdur. Xalqlar arasında sülhün möhkəmləndirilməsinə görə hələ 67-ci il o zaman Lenin mükafatı alıbdır. Bir daha adı qeyd edirəm, mən Martin Friedrich Gustav Emil Niemöller. Onun bir məşhur şeiri var. Mən elə hazır ki, yayımı o şeirlə yekunlaşdırıb və həmin o şeirin təsiri altında 2-3 cümlə deyib bitirmək istəyirəm. Deyir, nasistlər komünistlərin dalınca gələndə mən sustum. Çünki mən komünist deyildim. Onlar sosial demokratları içəri atanda mən sustum. Çünki mən sosial demokrat deyildim. Sonra onlar Həmkarlar İttifaqlarının nümayəndələri üçün gəldilər. Mən heç nə demədim, çünki Həmkarlar İttifaqının üzvü deyildim. Sonra onlar Yahudilərin dalınca gəldilər. Mən heç nə demədim, çünki mən Yahudi deyiləm. Onlar mənim dalımca gələndə buna etiraz edəcək heç kim qalmamışdı. Həqiqətən də son dərəcə maraqlı və həyati bir misralardır. Şübhəsiz ki, alman dilindən azərbaycan dilinə tərcümə olunubdur. Biraz ola bilsin ki, müəyyən bir bədii rabitə və s. harmoniya yerində olmasın, amma əsas məzmun mahiyyətdir. Dostlar, biz baxmalı deyilik ki, hazırda hansı dinin və yaxud məzhəbin daşıyıcısı. Biz ona baxmalıyıq ki, misal üçün deyirəm də, tutalım, Azərbaycan vətəndaşının vicdan azadlığı pozulur, mənsub olduğu dinə görə, təbii ki, konstitusiya çərçivəsində və qadağan olunmayan fəaliyyətə görə, dini fəaliyyətdən buradan söhbət gedir də, biz baxmamalıyıq ki, tutalım ki, mənim qarşımda əzilən, mənim qarşımda qarşımda təqib olunan, hər gün hüquqları tapdanılan insan mənim düşüncələrimi, fikirlərimi bölüşür yoxsa yox. Biz ona baxmalıyıq ki, bu adamın konsiyyə ilə müəyyən olunmuş söz, fikir, mətbuat, məlumat azadlığı pozulur yoxsa yox. Biz misal üçün, elə əslində biz hazır ki, verilişi Müsavat Başkanı Hörməti ilə Arif Hacılı ilə bərabər aparmalıydık. Biz baxmalı deyilik ki, misal üçün, bugün mən Müsavat Partiyasının üzvü deyiləm, amma Müsavat Partiyasının üzvləri, misal üçün, qurama əsaslarla inzibati ya da cinayət təqibindən məruz qalır, mən isə bundan susuram, müsavatçı deyiləm axı, elə deyil. Fərqi yoxdur bu digər partilara və s. də ayrı. Elə yeni Azərbaycan partiyası. Çünki Müdafiə Xəttinin İnsan Haqları Təşkilatı özünü elan eləyəndə manifestdə birbaşa göstəribdir ki, hər hansı siyasi partiya mənsubiyyətindən asılı olmayaraq, əgər onun haqqı və hüququ pozulursa, biz qabiliyyətimiz, resursumuz və imkanlarımız həddində onun yanındayıq. Biz insanların siyasi mənsubiyyətinə, dini mənsubiyyətinə, əqidəsinə, nə bilim, sosial mənşəyinə və s. və ləxə baxmamalıyıq. Biz ona fokuslanmalıyıq ki, bugün 13 noyabr konstitusiya günüdür də. Müəyyən, belə deyək də, narahatlıqlarımızı, çobud, irtizası, əlavə və düzəlişləri
qeyd eləsək də, biz ona fokuslanmalıyıq ki, vətəndaşın hüququ pozulursa mütləq onun yanında olmalıyıq. Və bu, hər bir Azərbaycan vətəndaşının vəzifəsi olmalıdır. Biz ona baxmamalıyıq ki, tutalım ki, şərt olaraq deyirəm də, jurnalistin, media mənsubunun bugün hüququ pozulur, o hüquq mühafizə orqanlarının qanunsuz təqibləri ilə üzrədir. Amma Kanal 13-ün, misal üçün deyirəm, Kanal 13-ün əməkdaşı deyil. Biz ona baxırıq və baxmalıyıq, elə baxırıq da ki, bəli, Azərbaycan vətəndaşının media mənsubunun məlumat azadlığı pozulur. Bir sözlə, həmin o şeirin mən təsir altında onu qeyd edirəm ki, dostlar, vətəndaş kimi vəzifələrimizi, hüquqlarımızı, məsuliyyətimizi geniş bir formada dərk edib, ətrafımızda baş verənlərə əsla və əsla laqeyd qalmalı deyilik. Çünki günün birində, elə bu dəqiqə, bu saat, bu saniyə bizim də hüquqlarımızın və azadlıqlarımızın pozulması realdır. Biz hansı ölkədə yaşayırıq? Biz bu ölkənin mövcud hüquq gerçəkliklərinə tam bələdik. Və tam əminik ki, çox təəssüf, Azərbaycanda hazırda qurulan, bərqərar olunan cəmiyyət vətəndaşa söykənmir. Başqa sözlə söyləsək, vətəndaş cəmiyyətindən, mülkü cəmiyyətdən söhbət gedə bilməz. Azərbaycanda sivil toplum nümayəndələri, sivil toplum institutu, hüquq müdafiə təşkilatları tamamilə sıradan çıxarılıbdır. Bütün bunlar bilirsiniz nəyə görə mümkün olubdur? Bütün bunlar ona görə mümkün olubdur ki, tutalım, ətrafda baş verən, yenə deyirəm, ayrı-ayrı hüquq pozuntularına, insan haqlarının tapdanılmasına əsasən və ya bir qayda olaraq biz laqeydlik nümayiş etdirmişik. Bilmirəm nə dərəcədə fikirlərimi çatdırdım yoxsa yox. Mən bir şeyi də etiraf edeyim ki, bütün canlı yayımlara çıxmazdan öncə təbii ki, bu belə də olmalıdır. Biz hazırlaşırıq, qonağımızla gündəmi mövzularını müəyyən edirik və həmin o mövzular ətrafında da çıxışlarımızı, nitqlərimizi qururuq. Bugün isə force major yaşadıq. Texniki səbəblərdən hörmətli Müsabət Başqanı Arif Fazılı canlı yayımı yarımçıq tərk eləməli oldu, yarımçıq da olmalıdır. Ona görə hazırlıq yoxuydu, müəyyən qədər improvizasiyadır. Qüsurlar, taşmazlıqlar oldusa, qüsura baxmayın, düşünürük ki, bu kimi xətalar, bu kimi sorunlar növbəti yayımlarda təkrarlanmaz. Gecəniz xeyirə qalsın, bizdən bu qədər. Sağ olun. Sağ olun.